Məktəblilərin dönərdən zəhərlənməsi, fast food xidməti göstərən belə məkanlara nəzarətin artırılmasını diqqət mərkəzinə gətirib. Gəncədə də fəaliyyəti geniş yayılan dönərxanalarda hazırlanan bu qidanın hansı şəraitdə hazırlanması maraq doğurur. Yeyilən dönərin zəhərə dönməməsi üçün hazırlanan məhsulun keyfiyyəti ilə bağlı əməkdaşlarımız maraqlanıblar. Dönər elə çox yiyən deyiləm, arada bir nətər ola da belə təsadüfi yiyirəm. İntosu onun tərkibi nədir, mənşəyi nədir, onu bilinmir də. Nə qələsən, ac qalanda məcbur olursan, istifadə edirsən. Dönər insanların gün ərzində xüsusən işi oturaq olmayanları müraciət etdiyi və daha çox ayaqüstü yeyilən qidadır. Tərkibinin keyfiyyətli olmaması isə orqanizm üçün olduqca təhlükəlidir. Müşahidələr onu deməyə əsas verir ki, hər addım başı rast gəldiyimiz dönərxanalarda vəziyyət heç də ürək açan deyil. Dönərxanalarda çəkiliş apardığımız zamanı bəzi satış məntəqələri də vardı ki, orada vəziyyəti qanaətbəxş hesab etmək olar. Gün ərzində istifadə olunan ət məhsullarının müvafiq sənədi var. Bundan başqa, yaşa obyektlərinin gigiyenik normalara da cavab verməsi diqqətdə saxlanılır. Əti biz özümüz aldı, özümüz burada hazırlayırıq, pastırma edirik, şişə vururuq, hamısını özümüz edirik və qida təhlükəsi özdə nəzarət edir, gəlir, baxır. İndiyən kimi heç bir şikayət olmuyor. Tələbətə uyğun, yəni nə qədər gedir, o qədər də çəkidə ət vururuq, hər gün təzədir. Halal dönərlərdir, halal kəsimdir, Bakı şəhərindən gəlir. Mal ətidir, töyüq ətidir. Qiymətlər də töyüq dönəri 2 manatdır, ayran üstə hədiyə, mal 2.80, ayran üstə hədiyə. Sertifikatlar verilir bizə, halal şirkətdir. Özümüz hazırlayırıq, özümüz vururuq, bastırırıq. Ondan sonra sizi işlənir, xaldinka qoyulur və müştərilərimizə veririk. Keyfiyyəti yəni 100%. Söz veririk, əminlik də veririk. Yəni hamısı halaldır. Qətiyyən, yəni indiyənə qədər yəni heç bir nə zəhərlənmədi, nə başqa bir şey olmayıbdır. Məntəqələrə ət verən şəxslər də dönər üçün istifadə edilən mal və toyuq ətinin keyfiyyətli olmasını bildirirlər. Əsasən də tələbat yerli istehsal ilə ödənilir. Mal ətimiz gəlir kəsim məntəqəsinə. Burada kəsilir, qıda təhlükəsizliyi tərəfindən qeydə alınır, möhürü vurulur, satışa başlayır, yoxlanılır, satış olur. Şükür Allaha, alıcılardakı heç bir narazılıq yoxdur. Dönərlərdir, restoranlardır, yəni pastanı gəlib buradan götürürlər, aparıb istifadə edir. Dönərxanalardır, gəlib götürür hamısı. Bizdən gəlirlər, götürürlər. Yox, xeyr, heç bir problem yoxdur. Hər şey, hər gün nəzarət olunur. Dönərlə bağlı sakinlərin fikri bir mənalı deyil. Kimisi bu qidadan məcbur olaraq istifadə etdiyini, zərərli olduğunu bildirir. Keyfiyyətinə əlbəttə ki, tam əmin ola bilmərik. Onu, yəni, necə hazırlığını, necə olduğunu dəqiq deyə bilmərik. Amma ki, yəni, yerlərə görə dəyişir. Qiymətinə görə, həm məkana görə dəyişir, yəni, həm dadı, həm keyfiyyəti. Təhlükəlidir əslində, amma ki, yəni, qısaca desək, tələbə adamlar üçün ayrı çarə yoxdur. İndi onu bilmirik də, nədir o, nədən hazırlanır, necə hazırlanır, onu bilmirik yaxın. Məsələt görürsünüzmü, yəni özünüz? Yəni, belə götürəndə məsələt görmürəm. Özünüz yiyirsiniz mi? Xeyr, özüm yemirəm. Ancaq uşaqlar məcbur eləyəndə məcburiyyət qarşısında alırıq. Bir dəfə yiyirəm, görürəm, yaxşıdır, ki də ikinci dəfə bir də yiyirəm orada. Amma belə də yəni, əmin deyilsiniz də onun keyfiyyətinə? Niyə? İnsafən yaxşı eləyirlər. Niyə? Təhbir ola ki, nətər ola, yaxşı olmur. Ümumilikdə isə Respublikada Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən ilin əvvəlindən indiyə kimi 8 planlı, 4 plandan kənar olmaqla 12 çiğ dönər istehsalı məntəqəsində yoxlamalar aparılıb. Bundan başqa 54 planlı, 36 plandan kənar olmaqla 90 dönər hazırlanan ictimai yaşa obyektində də reydlər olub. Yoxlamalar zamanı 11 çiğ dönər istehsalı və 82 dönər hazırlanan ictimai iaşə müəssisəsinin nöqsanı aşkarlanıb. Çiğ dönər istehsalı müəssisələrindən 3-ü ilə bağlı istehsalın və məhsul satışının qadağan edilməsi, 3-ü ilə əlaqədar satışın dayandırılması barədə məhdudlaşdırıcı qərar verilib. Həmçinin həmin müəssisələrin 11 vəzifəli şəxsi barəsində inzibati
tənbih tədbiri görülüb. Ölkə ərazisində fəaliyyət göstərən dönərxanalarda hazırlanan dönər məhsullarından 193 nümunə götürülüb. Müayinə məqsədi ilə Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyalarına təqdim olunub. Nümunələrin sınaq nəticəsinə əsasən 181 məhsul normativ sənədlərin tələblərinə cavab verib, 12 məhsulda uyğunsuzluq aşkarlanıb. Uyğunsuzluq aşkarlanan məhsul istehsal edən müəssisələr barədə qanunvericilik çərçivəsində zəruri tədbirlər həyata keçirilib. Görünən odur ki, dönərlə bağlı məsələnin ciddiliyi nəzərə alınaraq bu qida növü diqqətdə saxlanılır. Dönəri həm də tanıdığınız, keyfiyyətinə əmin olduğunuz məkandan almaq məsləhətdir. Bu, sağlamlığımızın qorunması üçün ən vacib amildir. Elnur Vahidoğlu, Bəhram Dəryagir, Ceyhun Elbirsoğlu, Gəncə.